إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا. من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له ونشهد أن لا إله إلا الله وحده لا شريك له ونشهد أن محمدا عبده ورسوله أما بعد. Bugün inşallah Dert ve Deva kitabını okumaya devam ettiririk. İbn-i Kayyım Rahimahullah günahların zararlarından danışarken buyurur ki Faslun ve min ugubatiha enneha tud'iful abde emame nefsihi. Günahların zararlarından fesl olarak açır ki günahlar insanı öz nefsi karşında zayıf edir. اَنَّهَا تَخُونُ الْعَبْدَ اَحْوَجَ مَا يَكُونُ اِلَى نَفْسِهِ. Günahların zararlarından biri de odur ki, nefsine en büyük ihtiyacı olan anda ona hıyanet edir. فَاِنَّ كُلَّ اَحَدٍ يَحْتَاجُ اِلَى مَعْرِفَةِ مَا يَنْفَعُهُ وَمَا يَضُرُّهُ فِي مَعَاشِهِ وَمَعَادِهِ. Her bir kesin hem dünyasına ve hemçinin ahiretine fayda verecek ve zarar verecek işleri bilmeye ihtiyacı vardır. Ve a'lemun nasi a'rafuhum bizalika ala't tafsil. Ve insanlar içerisinde en elimlisi ve bunu tefsilatıyla bilendir. Hem faydalı olanı ve hemçinin zararlı olanı tefsilatıyla bilendir. Ve akvahum ve akyasuhum men kaviye ala nefsihi ve iradetihi. Ve insanlar içerisinde en güçlü olan ve en ağıllı olan ise nefsine ve iradesine güç gelendir. İradesine karşı güçlü olandır. Festa'malaha fima yenfa'uhu ve kaffa amma yadurruhu. Yani nefsini fayda veren işe istifade eden, zarar veren işten ise saklayandır. Ve fi zalika tetafavet ma'arifun nas ve himamuhu ve menaziluhum. Ve buradan da insanların bilgileri, himmeleri ve dereceleri farklanmıştır. فَاَعْرَفُوا مَنْ كَانَ عَارِفًا بِأَسْبَابِ السَّعَادَةِ وَالشَّقَاوَةِ. Ve onlar içerisinde en biliklisi saadetin ve bedbehçiliğin sebeplerini bilendir. وَاَرْشَدُهُمْ مَنْ اَثَرَ هَذِهِ عَلَى هَذِهِ. Ve onlar içerisinde en doğru yolda olan ise bunu o birisinden üstün tutandır. Yani saadet sebeplerini üstün tutandır. Bedbehçilik sebeplerini. Kema enne esfahahum men akasel emra. Ve nece ki onların en sefehi de işi eksine görendir. Bedbehçilik sebeplerini saadet sebeplerinden öne geçirendir. Vel maasi tahunul abde ahvece ma kana ila nefsihi fi tahsili hadel ilm. Ve günahlar da İnsana hıyanet edir. Öz nefsine en büyük ihtiyacı olan vakti ve bu ilmi elde etmek için hıyanet edir. Ve itharul hazzul eşrafil ali daim ala hazzul hasisil edna el munqati. Şerefli olan payını, uca olan, devamlı olanı aşağı ve devamlı olmayandan üstün tutmak meselesinde günahlar insana hıyanet edir. فَتَحْجُبُهُ ذُنُوبْ عَنْ كَمَالِ هَذَا الْعِلْمِ. Yani günahlar, yani bu ilmi tam şekilde bilmesine mani olur. وَعَنْ الْاِشْتِغَالِ بِمَا هُوَ اَوْلَى بِهِ. Ve en faydalı olanla meşgul olmasına mani olur. Her iki diyarda
Hem dünya hayatında ve hem için ahiret diyarında ona fayda verecek işleri elde etmesine mani olur. فَاِذَا وَقَعَ ف۪ي مَكْرُوهٍ وَاحْتَاجَ اِلَى التَّخَلُّصُ مِنْهُ خَانَهُ قَلْبُهُ وَنَفْسُهُ وَجَوَارِحُهُ. Eğer insan hoşa gelmez bir işe düşerse, müsibete, sıkıntıya ve ondan hılas olmaya ihtiyacı olduğu zaman kalbi ona hıyanet edir, nefsi ona hıyanet edir, ezaları ona hıyanet edir. Ve kâne bi menzileti raculin ma'ahu seyfun kad gâşiyehu sada'u ve lezime gırâbehu. Ve sonra İbn-i Kayyım Rahimullah bunu benzedir bir kişiye. O bir kişiye benzeyir. Onun da bir kılıncı var. Kılınç artık paslayıp, yani pas onu her taraftan ehate edip ve o gınına yapışıp, yani o kadar paslayıp ki kılınç gınına yapışıp. بِحَيْثُ لَا يَنْجَذِي مُوَا صَاحِبِ اِذَا جَذَبَ. Bela ki o sahibi onu çekmek istediği zaman onunla çekilmir. فَعَرَضَ لَهُ عَدُوٌّ يُرِيدُ قَتْلَهُ. Ele bu anda onun karşısına bir düşman çıkır. Düşman onu öldürmek istiyor. فَوَضَعَ يَدَهُ عَلَى قَائِمِ سَيْفِهِ وَاجْتَهَدَ لِيُخْرِجَهُ. Ve elini kılıncın desteğinden tutarak kılıncı dartıp çıkartmak istiyor. فَلَمْ يَخْرُجْ مَعَهُ. Kılınç çıkmış. فَدَهَمَهُ الْعَدُوُ وَظَافِرَ بِهِ. Ve düşman hücum ederek ve onun üzerinde galebe çalır. İsteğine nail olur. كَذَلِكَ الْقَلْبُ. Kalp de beledir. Kalp de beledir. يَسْتَعُ بِالذُّنُوبِ. Günahlarla paslanır. وَيَصِيرُ مُثْخَنًا بِالْمَرَضِ. Artı o hastalıklar onu nece kılınç zerbeleri değmiş insan nece elden düşür. Ve kalp de o hala düşür. فَاِذَا اَحْتَاجَ اِلَى مُحَارَبَةِ الْعَدُوِ لَمْ يَجِدْ مَعَهُ مِنْهُ شَيْئًا. Düşmana karşı vuruşmaya ihtiyacı olduğu zaman ondan bir şey tapmır, elde etmir. Yani çünkü artık taqetten düşüp. Vel abdu innema yuharibu ve yusavilu ve yuqdimu bi kalbi. Çünkü insan dövüşür, ileri gelir, adım atır, vuruşur kalbiyle. Vel cevarihu tebahu lil kalb. Ve azalar ise kalbe tabidir. فَاِذَا لَمْ يَكُنْ عِنْدَ مَلِكِهَا قُوَّةٌ يَدْفَعُ بِهَا فَمَا ظَنُّ بِهَا عِنْدَ عَدَمِ مَلِكِهَا. Eğer o hükümdar, yani kalp ele bil ki azaların hükümdarı yerindedir. Hükümdarda güç olmazsa def etme için onda o nece azalar ona tabi olsun. Ve kezalike nefs fe inna tahbutu bi şehavat vel maasi ve tad'uf. Ve hemçinin insan nefsi şehvetlerle, günahlarla, asiliklerle paslayır, çirklenir, zayıflayır. Ani nefsel mutmainne. Diyor ki kastım odur ki mutmain nefs o hala düşür. Ve in kanet le emmare takva ve teessed. Bakmayarak ki o pisliği emreden nefs güçlenir. Ve kullama kavyet hadi da'uffat tilken. Yani bu mutmain nefs ne kadar zayıflayırsa o zayıfladıkça bir o kadar da pisliği emreden nefs güçlenir. Feyabkal hukmu tasarru lil emmara. Ve bundan sonra hüküm, idareçilik pisliği emreden nefsin elinde olur. Ve rubbema matet nefsuhul mutmainne mevten la yurteca ma'uhu hayatun fe hâzâ meyyutun fil barzakı gayru hayyin fil âhira hayat yentefi'u biha bel hayatu hayat yudriku biha alâm fakat. Ve bazen insanın o mutmain nefsi ölür. Ele ölür ki artık ondan hayat umulmur. Yani onun hayata geleceği, dirileceği ümit olunmur. Yani bu berzah aleminde de ölü sayılır, ahirette de diri değil,
Yani ele bir diri ki yani faydalansın hayatından. Onun hayatı yalnız ağrıları terk edir. Vel maksud enel abde izâ vaka fi şiddetin ev kurbetin ve beliyeti khanehu kalbe ve lisanu ve cebarihu. Yani bundan kast olunan odur ki insan her hansı bir sıkıntıya, belaya, musibete düçar olduğu zaman kalbi ve onun dili ve azaları ona hayanet edir. Amma huwa enfa şey'un lehu. Yani ona en faydalı işte. Fela yencedi bu kalbuhu li tevekkül ala Allah. Artık onun kalbi Allah'a tevekkül etmeye meyletmir. Vel inabeti ileyhi. Allah'a yönelmeye. Vel cem'iyeti aleyhi ve tadarru ve tedel ve inkisar beyne yedeyhi. Ve bütövlenerek Allah'a yönelmir, yalvarmır, Allah'ın karşısında zelil olmur, Allah'ın karşısına sığınmır. Ve la yutabi'u lisanu li zikri ve hemçinin dili de zikre yönelmir. Ve in zekara bi lisan lem yecma beyne kalbi ve lisan, hatta diliyle zikrese bile kalbiyle dili bir araya gelmir. Fe yenhabisul kalbu anil lisan. Böyle ki insanın kalbi hapsolunur. Yani dil bir şeydir, kalp ise başka yerdedir. وَلَيْنَ حَمِسُ الْقَلْبُ وَالْلِسَنْ عَلَى الْمَذْكُورِ بَلْ اِنْ ذَكَرَ اَوْ دَعَ ذَكَرَ بِقَلْبٍ لَاهِنْ سَاهِنْ غَافِلٍ. Hatta zikretse bile, dua etse bile ayık olmayan gafil kalple dua edir, zikredir. وَلَوْ اَرَادَ مِنْ جَوَارِ اَنْ تُعِينَهُ بِطَاعَةٍ تَدْفَعُ عَنْهُ لَمْ تَنْقَدْ لَهُ وَلَمْ تُطَاوِعُهُ. Öz azalarından istese ki azaları da itaat etsin, boyun eğsin ama azalar da yönelmir, boyun eğmir. Ve hâde kulluhu eferu zunûb. Demel insanın kalbinin zayıf düşmesi, dilinin ibadete yönelmemesi, zikre yönelmemesi, azaların ibadete yönelmemesi, bütün bunların bir sebebi günahlardır. Asiliklerdir. Temen lehu cundun yedfeûne anhul a'da. Nece ki bir insanın bir askerleri var. O askerler onu düşmenlerden koruyor. Fe ehmele cündehu ve dayyahu ve da'afahum. İnsan diyor öz askerlerini başını bırakır. Sehlenkarlık edir. Onları zayıfledir. Ve artık onlardan haberler kesilir. Bilmiyorum askerler ne vaziyettedir. Thumma arada minhum inde hucumul adu aleyhi en istefrigu vus'ahum fi def'anhu bi gayr kuvve. Ve sonra da düşman hücum ettiği zaman o askerlerden güç olmadığı bir halde onlardan müdafiye talep eder. Bunun şerhinde Şeyh Abdurrazzak Rahimullah buyurur ki ve bu da başka bir zararlardan biridir. Günahın günahkar insanlara olan zararlarındandır. Yani insan nefsine en büyük ihtiyacı olan anda ona hıyanet eder. Ve bu da insan nefsinin haline gayıdır. Yani insan nefsi onu verdiş ettirmesine göredir. Yani sahibi ne üzerinde onu verdiş ettiribse onun üzerinde olur çok vakit. Eğer itaate verdiş ettiribse ve ona ihtiyacı olduğu zaman, şiddet zamanı, işlerin çetinleştiği zaman ve hazır olur. Ve garibe lima cealallahu fiyâ minel iman vel ikbâ. İkbal alallah. Yani Allah Teala'nın ona verdiği iman ve Allah'a yönelmek sayesinde yakın olur ve zikredir. Ve lihâde fî şedâ tefsa'u lemmâ kâne müsteqrem fîhâ min ta'a ve ikbal alallah. Çetine düşmezden evvel ibadet üzerinde, itaat üzerinde olduğu için yani çetinlikte de itaate yönelir. Allah'a yönelir, Allah'ı zikredir, Allah'a tevekkül edir ve güzel şekilde Allah'a sığınır. Günahkar nefsin eksi olarak. Hansı ki o nefs günahlarla elden düşmüştür. Şiddet zamanı, sıkıntı zamanı o günahlar insana hıyanet edir. Ve onu zayıfledir. Ve o hatta sıkıntı zamanı bile onu ondan evvel meşgul olduğu, verdiş ettiği işlere onu yöneldir. Nefsi isteklere. Hansı ki o nefsi istekler o kalbi meşgul ederek güçten salmıştır.
Və buna görə müəllif rahimehullah özü gətirəcək deyir. Yəni xüsusən də ölüm anında olan hadisələri. Yəni o insan ki bütün vaxtını əyləncəyə, batilə, musiqiyə sərf edib ölüm anında, son anda necə ona xəyanət edir. Hətta ölüm anında la ilahe illallah demək istəsə belə deyə bilmir. Və o şiddət zamanı, o sıxıntı zamanı ona xəyanət edir və müvəffəq ola bilmir. Vəlihədə ba'du həulə və buna görə də bunların bəzilərinə ölüm anında la ilahe illallah təlqin olunduğu zaman la ilahe illallah deyə bilmir, qabul etmir. Və bəziləri ruhu çıxır və o isə əyləncə sözlərini, o qəlbində olan sözləri təkrarlayır. Deməli, belə bir şiddət zamanı nəfsi ona xəyanət edir. Və bəziləri ölür, şeir deyərək ölür. Batil, əyləncə haqqında şeirlər. İtaat edəni əksi olaraq. İtaat edən insanın qəlbi əslən Allahın zikri ilə məşğuldur. Və onunla da yəni o xeyir əməllərə də müvəffəq olur onunla məşğul olduğu üçün. Yəni qəlbi namazla məşğuldur, zikirlə, itaətlə, əzanla belə məşğul olduğu üçün ölüm anında da onun əməlləri, dediyi də, sözlər də o itaətdən ibarət olur. Amma günaha düşən insan isə onun nəfsi o sıxıntı zamanı, şiddət zamanı ona xəyanət edir. Nə üçün? Çünki o nəfsini zikrə vərdiş etdirməmişdir, ibadətə, itaətə öyrəşdirməmişdir. Amma kim nəfsini itaətə vərdiş etdiribsə və qəlbi İtaətə bağlanıbsa, yəni belə bir çətin anlarda da qəlbi başqa bir şeylə məşğul olmur. Yəni bu barədə yəni çox yəni ibrətamiz hekayələr, qissələr vardır. Yəni baş verən hadisələr, həqiqətən o hadisələr ibrət alan üçün bir ibrətdir. Yəni salih insanlardan, şeyx deyik, salih insanlardan biri, yəni yaşlı bir insandır. Yəni çox vaxt ibadətdə, itaətdə olan əzan verən və qəlbi itaətə bağlanan və ömrünün sonunda evladlarından biri deyir ki, yəni huşunu itirir, yəni bu da aylarla davam edir. De, bir gündə xəstəxanaya daxil oldum atamı ziyarət etmək üçün. Həkim ona dedi ki, yəni atam bugün müəyyən qədər ayılıb, əgər danışdırmaq istəyirsənsə onu danışdır. Və deyir ki, mən getdim sevinərək və 3 aydır ki, dünyadan qırılıb, yəni özündə deyil və çağırmağa başladım. Elə bil ki, yuxudan oyandı. Çağırdığım zaman elə bil ki, yuxudan oyandı və mənə dedi ki, əzan verilib. Yenə özündən getdi. Deməli, 3 ay özündən getmiş halda davam edir və müəyyən qədər oyanır və oyanan kimi də deyir ki, əzan verilib, yəni qəlbində olanı dilinə gətirir. Deməli, qəlb də o məşğul olanı ortaya çıxardır. Əgər əyləncə ilə, batil ilə məşğul olubsa, belə bir sıxıntı anlarında da o məşğul olduğunu ortaya çıxardır. Əgər Allahın zikri ilə məşğul olubsa, itaətlə məşğul olubsa və o zamanda itaəti ortaya çıxardır. Və buna görə İbn-i Qeym Rahimallah deyir ki, qəlbi ona ən böyük ehtiyacı olduğu an ölüm anında xəyanət edir. Sonra buyurur ki, Hədə və təmmə əmrun əxvə min dəlikə və ədhə minhu əmar. Bundan sonra deyir, bundan daha qorxulu, daha dəhşətli, daha acı olan bir iş vardır. وهو ان يخونه قلب ولسان عند الاحتضار ölüm anında dilinin ona xəyanət etməsi. Dünyadan Allah'a tərəf köçdüyü zaman
dilinin ona xəyanət etməsi. Fə rubbəmə təəzzərə aleyhi nutqu bi şəhədə. Bəzən la ilahe illallah şəhadət kəlməsini demək ona çətinləşir. Necə ki insanlar yəni o anlara məruz qalan insanlardan nə qədər hadisələr görüblər. Hətta bəzilərinə deyilib ki, qul la ilahe illallah. La ilahe illallah de, o isə deyib ki, ah, ah, yəni deyə bilmirəm. Və başqasına deyilib ki, la ilahe illallah de, deyib ki, şah, ruh, sənə qalib gəldim, sonra ölür. Yəni şah, ruh, elbə ki, şahmat daşının, onun şahmatın daşlarıdır. Yəni şahmat, belə, sənə qalib gəldim, bunu deyib ölür. Şəhadətə çağrıldığı zaman deyə bilmir. Yəni, qəlbinin məşğul olduğunu o anda söylüyür. Başqasına isə deyilir ki, La ilahe illallah deyir ki, Ya rubbə qailətin yevmən və qad təibət keyfət tariq ilə həmməm min cəbi thumma qada. Yəni, müəyyən şeir forması sözlər deyir. Yəni, hamama aparan yol hardadır? Sonra dünyasını dəyişir. Və qilə ilə axara, başqasına deyilir ki, sən La ilahe illallah deyir. Mahnı oxumağa başlayır. Yaqulu tətinə, təntənə. Belə ölür. Yəni, elə bir ki, musiqinin sözləridir. Onu deyərək ölür. Və başqasına deyilir ki, La ilahe illallah deyir. O da deyir ki, Və mən yənfəuni mə təqul. Sənin dediyin mənə fayda vermir. Və ləm ədə məqsiyyətən illə rakibduha. Yəni, elə bir günah olmasın ki, mən onu işləməmişəm. Sonra onu demədən ölür. Və başqasına deyilir ki, La ilahe illallah deyir ki, o mənə fayda verməyəcək. Və mə ərifə ənni salliyyətü lillahi salatən. Yəni, bir dəfə namaz qıldığımı xatırlamıram və deyə bilmir. Və qilə li axar və başqasına deyilir ki, La ilahe illallah deyir. O da deyir ki, mən sənin dediyinə küfr edirəm və demədən ölür. Və qilə li axar, başqasına deyir ki, La ilahe illallah deyir. Kulləmə aradtu ən əqulaha və lisəni yumsiku ənhə. Hər dəfə demək istədiyim zaman dilim saxlayır məni. Dil o sözləri deyə bilmir. Və əxbarəni mən hadara bağda şəhədin əndə məfəcə aləyə qulilləh filsun lilləh həttə qada. Hətta bəzi dilənçilərin ölüm anında olan hadisələrindən danışılır ki, ölüm anında deyir ki, Allah üçün bir qəpik ver, bir manat ver belə də bunu deyərək dünyasını dəyişir. Yəni, hətta öldüyü zaman da dilənərək ölür. Çünki ona vərdiş edib və həyatını onunla keçirib və son sözləri də dilənməyə aid olan sözlərdən ibarət olur. Bəzi tacirlərdən biri qohumlarından xəbər verir, hansı ki, ölüm anında onun yanında idi və ona La ilahe illallah kəlməsini təlqin edirlər və o isə deyir ki, bu parça ucuzdur, bu tikə və bu yaxşıdır, sonra ölür. Yəni, xülasə odur ki, yəni bütün bunlar hamısı bəyan edir ki, yəni insan nəfsi vərdiş etdiyinə görədir. Yəni, nəyə vərdiş edibsə, sıxıntı zamanı da o vərdiş etdiyi üzrə çıxır. Qalə o, subhanallah, kəm şəhədən nəfs min hədə ibarə, subhanallah, insanlar yəni belə-belə nə qədər ibrətlər görüblər. Vəlləzi yaxfə aleyhi min əhvali muhtadirin, ağdam və ağdam. Hətta onların görmədikləri, hələ bu insanların görüb danışdıqlarıdır. Görülməyən nə qədər hadisələr vardır. Bunlar daha dəhşətlidir. İnşallah ardı var, hələlik bununla kifayətlənir. İnşallah suallar varsa suallara keçirik.
Sual verilir ki, Müslüman kişi öz yoldaşının qeybətini cahil bacılarını edə bilərmi? Əlbəttə ki, yox. Yəni, qeybət yəni, hər bir halda olmaz və öz yaxınlarının qeybəti daha şiddətlidir. Sual verilir ki, bir insan deyir, mən Allah'ı öz qəlbimdə hiss edirəm. İslamı, Qur'anı, Peyğəmbərimizi qəbul etmir. Bu insanla nəsihət verərdiniz? Necə bu insanı qurtarmaq olar? Yəni, bu insanı özü araşdırsa, Allah'ın kitabını oxusa, özü də ixlas ola bilər. Əsas odur ki, insanın özünün istəməsidir. Yəni, özü istəməsə, yəni kənardan nə qədər deyilsə də bir faydası olmur. Və ona görə insan özü istəməli, yalvarmalı, dua etməli, doğru olanı Rəbbindən istəməlidir ki, müvəffəq olsun. Yəni, insan qəlbimlə onu bilirəm deməsi belə baxanda yalandır. Çünki insan Allahı tanıyarsa, Allahı sevərsə, sevdiyinin dediklərini yerinə yetirər. Onun dediklərinə iman gətirər. Əgər iman gətirmirsə, yerini yetirmirsə, onun elə sevgisində də, tanımasında da problem vardır. Necə ki, şair deyir ki, لَوْ كَانَ حُبُّكَ صَادِقًا لَأَطَعْتَهُ Əgər sənin sevgin doğru olsaydı, sən itaat ederdin. اِنَّ الْمُحِبَّ لِمَنْ يُحِبُّ مُطِيعًا Həqiqətən sevən, sevdiyinə itaat edəndir. Yəni, onun göstəricisi odur ki, əgər həqiqətən sevirsə, ona tabi olsun, əmrlərini yerinə yetirsin və verdiyi xəbərləri təsdiq eləsin. Namazda oxunan surələrə görə savab qazanırıq. Quranda savab qazandığımız kimi. Bəli, ondan daha çox. İnsan namazda Quranı oxunması daha əfzəldir. Sual verilir ki, namazda Rabbiğfirli zikri və rükudakı, səcdədəki zikirlər ancaq tək sayda deyilməlidir. Şərt deyil tək sayda deyilməsi. Yəni, istədiyi qədər insan deyə bilər. Əgər insan qəzəblənərsə, o zaman öz zövcəsinə talaq verər. Talaq nədir və necə verilir? Əgər verməzsə, günah qazanır mı? Yəni, verməzsə, günah qazanır mı? Maraqlı sualdır. Əksinə, insan bacardığı qədər verməməlidir. Yəni, insan özünü qəzəbdən qorumalıdır. İnsan qəzəbləndiyi zaman öz nəfsinə hakim ola bilmir və görürsən, sonra peşman olacağı bir sözlər ağzından çıxır. Və sonra deyir, kaş ki, mən deməzdim və talaq demə. Talaq yəni boşadım deməkdir. Boşadım deməkdir. İnsan əgər boşadım deyərsə, artıq yəni insanın həyatda iki şansı var, boşama şansı var. Yəni onlardan biri itmiş olur. Sonra ikincisini deyərsə artıq qurtarmış olur. Çünki üçüncüsü ona aid deyil. Yəni üçüncüsünü də qaytara bilmir. Çünki Allah Teala buyurur ki, at-talaqu marratayn, yəni boşamaq iki dəfədir. Yəni insanın həyatda iki dəfə şansı var, boşamaq şansı var. Və ona görə insan nəsə ədəbləndirmək istəyirsə də və islah eləmək istəyirsə başqa yollar var. Yəni boşamaq ən axırıncı müalicə yoludur. Sual verilir ki, qadın evdə saçlarını topuz ya da təpədən yığa bilər mi? Xeyr, buna qadağa gəlib. Buna qadağa gəlib. Sual verilir ki, unudub su içmək, nəsə yemək nafilə orucunu pozur mu? Xeyr. Nə nafilə, nə də ki, fərz orucunu unudub içmək, yemək pozmur. Quran oxuyarkən hərfləri məxrəcindən çıxarmaq vacibdir mi? Elə hərflər var ki, çıxarmaq çətin olur. Yəni, insan çalışmalıdır. Çalışmalıdır, öyrən, bacardığını etsin. Yəni, Allah-u Teala insanı bacardığından, gücü çatdığından artıq yəni yükləmir, mükəlləf etmir. Sual verilir ki, sübh namazında dəstəmaz almaq üçün həyətə düşəndə uşağa soyuq olur, əməliyyat olan böyrəyi ağrıyır. O sübh namazında təyəmmüm ala bilər mi?
Yəni təyəmmümə keçmək üçün başqa yollar axtarılmalıdır. Elə evdə suyu istidib, yəni evdə elə bir stəkan su ilə dəstəmaz almaq olur. Yarım litr su olsun. İstidərək onunla alınmalıdır. Yəni heç nə olmasa onda ola bilər. Yəni su da yoxdur, istitmək də olmur. Yəni su ilə aldığı zaman xəstələnəcək və xəstəlik artacaq, onda ola bilər. Amma bu yolları yoxlamaq lazımdır. Ondan sonra təyəmmümə keçmək. Sual verilir ki, hədisdə gəlir ki, kişinin dinindəndir ki, özünə aid olmayan işlərə qarışmasın. Buna dair misal deyərdir, zəhmət olmasa. Peyğəmbərimiz sallallahu aleyhi ve sellem buyurur ki, min husni islamil mar'i tarku mala, yani insanın İslamının güzelliğindendir ki ona ait olmayan işlere karışması. Yani bu misallar çok olabilir. Yani bir var sana ait olan bir mesele değil. Yani senin ahiretini kazandıracağı veya dünyavi hayırlar var onunla meşgul olsan. Bir de var hansı ki o işler sana ne dünyavi taraftan hayır getirmir, ne de ahiret taraftan. Yani birçok şeyler, siyasetin özü olabilir. İnsan görsen ki tanışır, hansı ki bunun sana ne aidiyeti var? Hansı ki yani o en güçlü siyasetçiler danışır, prognozlar verir, görsen ki hiç onların dediği düz çıkmır. Ama hiç bilmeyen adam, hiç adiyeti olmayan adam bunun danışmasının ona ne faydası var? Ona göre insan ona fayda veren işlerden, ona ait olan işlerden yani meşru olmalı. Ona ait olmayan işlerden uzak olmalıdır. Şeytan da çalışır ki insanı özüne ait olmayan işlerle meşgul etsin, yayındırsın. Çünkü insan özüne ait olmayan işlerle meşgul olduğu zaman özünü unutur. Mesela insanlara hüküm vermek kimi, tekfir kimi, ancak falan kes necədir, falan kes necədir. İnsanlarla maraqlanır. İnsanlarla maraqlandığı için artık insan özünü unutur. Ve şeytan da istediği odur. İnsan özünü unutur ve sonra özünü məhvə sürüklüyor. Ve insan neyle meşgul olmalı? Öz nefsinin islahıyla. Çünkü nefs elədir ki, insan nefsiyle meşgul olmadısa anında insanı hıyanet edir. Necə ki, bayağı dərsdə de keçdi. Nefs insanı hıyanet edir. Ona göre insan nefsini xeyirle meşgul etməlidir. Eğer insan nefsi meşgul değilse, ister istemez başka şeyle meşgul olacak. Necə ki, Şafii Rahimullah dedi ki, nefsuke illem teşgalha bit taati şagaletke bil masi. Eğer sen nefsini itaatle meşgul etmesen seni günahla, asilikle meşgul eder. Ve sen özüne ait olan işlerle meşgul olduğun zaman sana ait olmayan işlerden korunursan. Eğer meşgul etmedinse onda sana ait olmayan faydası işlerle ve üstelik sana zarar verici işlerle meşgul olacaksın. Sual verildi ki, Ət-Təbari 6. cild 40. sayfa Muaviyyə radiyallahu anh İmam Aliye lanet ettiği gibi. Yani bunlar olabilmez. Olsa da onlar zayıf olmalı, kondarma olmalı. Yani çünkü öyle bir şey olması mümkün değil. Sual verilir ki, adamın 24 yaşı var, işləyir. 2000 manat etrafında maaş alır. Maaşını da var aileli değil. Maaşını da var aileli değil. Namaz kılır, ona zekat verirler, o düzdür mü? Ona zekat düşür mü? Elbette ki düşmür. Yani 2000 manat maaş alan adama nice zekat verilebilir? Ümumiyyətlə insan hatta maaş almasa belə Peygamberimiz sallallahu aleyhi ve sellem diyor ki la haqqa li ganiyyin ve la li qawiyyin muktesib. Zekatta zengin insanı, bu zengin insan sayılır. Zengin insanın ve kazanmağa kudreti, gücü çatan insanın hakkı yoktur. Hatta maaşı yoktur ama sağlam insandır, işleyebilir, kazanmağa gücü çatırsa
onun zekatta hakkı yoktur. Ona göre zekatı verende düzgün yere vermek lazımdır. Tövbe suresi 60. ayda geçir onlar. 8 sınıf var, 8 sınıfa verilmelidir. Sual verilir ki, paltar yulduqdan sonra qanın özü deyil, ləkəsi qalarsa namaz pozulmur. Xeyr. Yəni yulandan sonra o izi qalması onun bir problemi yoxdur. Sual verilir ki, müsəlman qardaş var, zövcəsinə hörmət qoymur. Hətta evinin pulun bacılarına etibar edir. Onların kamların kreditini ödəyir. Ehtiyacları yoxdur. Onlar tərəfdən cadu olunabilir mi? Qardaşa. Yəni hər şey ola bilər. Ona görə onun üçün dualar olunmalı və həmçinin ruqyə mümkünsə olunsun. Yəni evdən olunsa daha yaxşı olar. Kənardan kimsə gəlməz. İnşallah xüsusən də gecənin son üçdə birində dualar olunarsa onun düzəlməsinə səbəb olar. Sual verir ki, kaş demək olarmı? Misal, kaş elmimin daha çox olardı. Kaş Allah'ı daha çox zikr edə bilərdim. Yəni bu dini işlərdə olar. Yəni hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, yəni insan əgər bir şey oldusa, deməsin ki, əgər belə olsaydı belə olardı. Əgər deməsin, yəni kaş deməsin. Amma digər dəlillər də var ki, Peyğəmbər sallallahu əleyhi və səlləm deyib. Amma dini işlərdə oradan çıxır ki, dini işlərdə və yaxud gələcək üçün əgər istifadə eləmək olar. Amma dünyavi hər hansı bir iş baş veribsə, olub keçibsə, onda artıq kaş demək və əgər demək olmaz. Sual verir ki, dəstəmaz alanda saqqalın dibinə su çatdırmaq vacibdir. Təxlil edirsən, təxlil. Belə, təxlil edirsən, o kifayət edir. Sual verilir ki, pis sözü necə tərk etmək olar? Dili yaxşı sözlərdən vərdiş etməklə. Dildir də, dil. Əgər bu dildə yaxşı sözlər olarsa, zikir olarsa, Quran oxuyarsa bu dil, pis sözləri tərk edəcəkdir. Dil boş qalanda və insan artıq o pis sözləri. Həmçinin pis sözləri insan deməsinə səbəb, o pis sözləri deyən insanların yanında olması, yəni onu eşitməsi. Hətta görürsən, insan pis söz danışan deyil və görürsən, elə insanların yanında müəyyən vaxt olur və sonra özünə asılı olmadan dilindən yəni pis sözlər çıxır. Yəni bu da yəni pis yoldaşların nə qədər fəsadlı olmasına dəlalət edir. Və ona görə insan özü üçün yaxşı yoldaşlar, yaxşı dostlar yəni seçməlidir. Zəkat haqqında qısa məlumat. Yəni zəkat danışılası olsa bir mövzu zəkat. Yəni zəkat odur ki, nisaba çatmalı. Müəyyən miqdar var. 83 qram və yaxud da 595 qram gümüş, 83 qram qızıl miqdarında pulun olandan sonra üstündən bir il keçərsə, bir ilin tamamında zəkat verilir. Yəni 40-da biri və yaxud da 2,5 faizli zəkat verilir. Məsələn, hər 1000 manata 25 manat. Yəni sənin təqribən 5000 bu gün əlinə pul keçdisə, gələn ilin bu günü artıq sənə vacib olur. O pul səndə qalıbsa və yaxud da artıbsa, artıb 10 mini. 10 minin zəkatını versə, 10 minin zəkatı 250 manatdır. Sual verilir ki, naməhrəmlə danışma zina sayılır mı? Yəni, o da bir növ növündən sayılır. Sual verilir ki, keçən dərslərin birində Peyğəmbərin etdiyi duadan danışmışız. Zəhmət olmasa onu yenə təkrar edərdiniz. Yəni, dualar çox götürmüşük. Hansı dualar? Peyğəmbər sallallahu əleyhi və səlləm etdiyi dualar çoxdur. Onun yerini deyərsiz, onunla danışmaq olar. Yəni, var dualar məclisdən qalxarkən dualar və həmçinin namazın sonunda salamdan əvvəl deyilən dualar Allahümme a'inni alə zikrika və şükrika və hüsnü ibadətik bəlkə bunu qəsd edir sual verən Allah mənə yardım et, səni zikr etməyə, sənə şükür etməyə və sənə gözəl
ibadet etmeye mənə yardım et. Sual verir ki, insan tövbə edir, Allah Teala'nın karşısında gözyaşı tökür, peşman olduğunu bilir, ama yine de etrafı kadınlar, sosial şəbəkə onu günahlara meyil etdirir. Buna çare çoxlu dua yaxud tövbə etməkdir. Dua ve tövbə ve həmçinin o cihazı itirmək. Deməli, əgər sende o cihaz olmasa, səni necə danışdıra bilərlər? Günaha meyil etdirə bilərlər. Deməli, sən bilirsən ki, sənin günahın hansı tərəfdəndir? Ya uzaq olmalısan ondan və görürsən ki, mümkün olmur o günahın özündən uzaq olmağın, o cihazın özünü ləğv edirsən. Və onda inşallah yoluna düşəcək. Və bununla kifayətlərini Allah Teala eşidib yaxşısına tabi olanlardan etsin. Və sallallahu alə nəbiyyinə Muhammed. Ve ala alihi ve sahbihi ve sellem.